Azərbaycanda vəkillik və vəkillik fəaliyyəti haqqında qanunvericiliyə dəyişiklik ediləndən sonra hüquq müdafiə sahəsində vəziyyət necə olacaqdır? Yəni, mənzərəni necə görürsünüz gələcəyini? Bu mənzərə ürəkaçan görünmür. Belə ki, yəni, mən dəqiq statistika aparmamışam, ancaq elə proseslər zamanı digərlərini müdafiə edən digər şəxsləri müdafiə edən vəkilləri, hüquqşünasları gördükdə, yəni məndə belə təəssürat yaranır ki, onların böyük əksəriyyəti vəkillər kollegiyasının üzvü olmayan şəxslərdir, xeyli hissəsi. Və orta səviyyəsinə görə götürəndə də mən sizə deyim ki, onlar vəkillər kollegiyasının üzvlərinə uduzmurlar. Orta səviyyələrini deyirəm. Elələri var ki, bir çox vəkillərin mütləq əksəriyyətindən qat-qat səviyyəlidir, hüquqi biliklərinə görə, hüquq vərdişlərinə görə. İndi bu şəxslər məhkəmə proseslərindən faktiki təcrid olunduqdan sonra onların yerini kim tutacaq? Onların geri sağlayıcı olaraq boş qalacaq. Yəni, o vəkillər ki, onlara müraciət ediləcək, edilə bilər. Onların yükü onsuz da ya çoxdur, ya da ki, müvafiq sahələr haqqında kifayət qədər biliklərə, vərdişlərə malik deyillər. Nəticə etibarilə bu ona gətirib çıxarda bilər ki, məhkəmələrin müraciətlərinin sayı azalar, məhkəmələrdə baxılan işlərdə isə vətəndaşların hüquqlarının müdafiəsinin səmərəliyi xeyli dərəcədə aşağı inər. Yəni, mən bunu proqnozlaşdıra bilərəm. Bir sıra mütəxəssislər Azərbaycan məhkəmələrində il ərzində 350-400 minə yaxın işə baxıldığını bildirirlər. Və ölkədə 900-dən bir qədər çox vəkillər kollegiyasının üzvü olan vəkil var. Bu işlərin müdafiəsi necə olacaqdır? Yəni, bax, bu 930, lap 1000 vəkil, deyək ki, 350 min, lap 300 min iş. Burada tərəflərin hüququnu kimlər müdafiə edəcəkdir? Və məhkəmələr də bu işlərə necə baxılacaqdır belə olan halda? Əlbəttə ki, bu böyük problemləri getirib çıxaracaq. Mən onu deyə bilərəm ki, Azərbaycanda hakimlərin ştat sayı, səhv etmirəmsə, 600 nəfərdir. 600 nəfər hakim. Vəkil isə təkcə, belə deyim, məhkəmələrə gedmir. Vəkil həm də istintaq orqanlarına gedir, prokurorluğa gedir, müxtəlif hüquq mühafizə orqanlarında öz müvəkkillərini təmsil edə bilər, müxtəlif digər dövlət orqanlarında təmsil edə bilər. Əlbəttə ki, 900 rəqəmi son dərəcə aşağı rəqəmdir və Azərbaycanda insan hüquq azadlıqlarının müdafiəsi üçün bu zəruri rəqəm deyil. Zəruri rəqəm yəqin ki, haradasa Azərbaycan şəraiti üçün 2000-3000 civarında olmalıdır indilərdə. Mən niyə 2000-3000 deyirəm, daha çox demirəm? Ona görə ki, Azərbaycan problemi təkcə vəkillərin sayının, ümumi sayının azlığında deyil, həm də vəkillərin keyfiyyət problemi var, ciddi problemi var. Şəxsən mənim qənaətimə görə, Azərbaycan vəkillərinin orta səviyyəsi Ukrayna, Rusiya, Gürcüstan, Moldova, Belarus vəkillərinin orta səviyyəsindən xeyli aşağıdır. Və illər keçdikcə bu uçurum arta gedir. Ona görə ki, Azərbaycanda hüquq təhsili yüksək səviyyədə deyil. Bir sıra ekspertlər isə bildirirlər ki, nümayəndəlik institutunun ləğvindən sonra müxalif fikirli insanların məhkəmələrdə müdafiəsində böyük çətinliklər yaranacaqdır və onlar bir çox hallarda hətta müdafiəsiz qalacaqdır. Buna münasibətiniz necədir? Bu proses artıq yəni ki, görünür. Mən təkcə onu deyim ki, son dəyişikliklər cinayət işləri üzrə müdafiə elə ciddi təsir göstərməyəcək. Cinayət işləri üzrə müdafiə elə ciddi təsir göstərməyəcək. Çünki o dəyişikliklər əsas etibarilə əhatə eləyib mülki prosessual və inzibati prosessual qanunvericiliyi. Yəni, cinayət işlərində onsuz da təqsirləndirilən şəxslərin, şübhəli şəxslərin müdafiəçilik qismində yalnız vəkil statusu olan şəxslər iştirak edə bilərdilər. Bu dəyişikliklər, lakin aydın şeydir ki, insan hüquq və azadlıqların müdafiəsi heç də təkcə cinayət işlərindəki müdafiə ilə bitmir.
mülki işlər, inzibati işlərdə də bu hüquqlar qorunmalıdır və artıq yanvarın 1-dən bu hüquqların qorunması zamanı müvəkkillərini vəkil statusu olmayan şəxslər təmsil eləyə bilməyəcəklər. Bu ciddi problemlər yaradacaq və mən deyərdim ki, bu təkcə siyasi baxışları fərqli olan insanlar üçün, müxalif baxışlı insanlar üçün problem olmayacaq. Bu həm də ümumilikdə adi vətəndaşlar üçün böyük problem yaradacaq. Çünki məsələn bir cəhətdə də ondadır ki, bir sıra kənd rayonları var, kənd rayonları var. Orada 1-2 uzağı 3 vəkil var. Yəni ki, o kənd rayonundakı bir vəkil var. Bu bir vəkil lap tutaq ki, kifayət qədər savadlıdır, səviyyəlidir. O bir vəkil nə qədər iş çatdıracaq? Və bu problem mövcuddur və bu problem qismən də olsa vəkil olmayan nümayəndələrin iştirakinin hesabına, məhkəmələrdəki iştirakinin hesabına qismən də olsa həll olunurdu. İndi həmin şəxslərin iştirakı istisna edildikdən sonra qanunvericilik qaydasında əlbəttə ki, vəziyyət əsaslı dərəcədə mənfiyə doğru dəyişəcək. Azərbaycan vəkillərinin sayına görə Avropada ən axırıncı yerdə olan ölkədir. Belə olan halda vəkillik institutu sahəsində, ümumiyyətlə müdafiə sahəsində islahatlar aparılmadan nümayəndəlik institutunun ləğvini nəzərdə tutan qanunun qüvvəyə minməsini necə qiymətləndirirsiniz? Hansı bu zərurətdən yaranıbdır? Bunun Ali Məhkəmənin qanunvericilik təşəbbüsündən Milli Məclisə həmin qanun layihəsi daxil olmuşdur. Bu hansı zərurətdən irəli gəlib? Yəni qiymətləndirmə, monitorinq aparılıbdırmı? Ölkədə vəziyyət necə olacaqdır? Hansı situasiya yaradacaqdır? Hansı zərurətdən irəli gəlib? İndi əgər bu qanun layihələrini doğrudan da Ali Məhkəmə qanunvericilik təşəbbüsü qaydasında irəli sürübsə, birinci növbədə Ali Məhkəmənin sədrindən soruşmaq lazımdır, hansı zərurətdən irəli gəlib. Amma bir şey şək şübhəsizdir ki, bu addımlar düşünülməmiş, yəni insan hüquq və azadlıqlarının təminatı baxımından düşünülməmiş addımlardır. Nəticə etibarından əks nəticə doğuracaq, insan hüquq və azadlıqlarının daha ciddi, daha geniş pozulmasına gətirib çıxara bilər. Və əgər işlərdə, inzibati və mülki işlərdə vəkil olmayan şəxslərin iştirakına məhdudiyyət qoyulacaqdırsa, onun və bunu da onunla əsaslandırırlar ki, hüquqi yardım, keyfiyyətli hüquqi yardım olmalıdır. Vəkillər kollegiyasının kəmiyyəti və keyfiyyəti barədə düşünmək lazımdır. Buna görə də vəkillik təhsilatının, ümumilikdə vəkillik təhsilatının mən deyərdim ki, islahatından danışmaq lazımdır. Və bu islahatsa vəkillər və vəkillik fəaliyyəti haqqında qanuna hansısa əlavələr, dəyişikliklər etməklə, yamaqlar yapışdırmaqla həyata keçirilə bilməz. Bu islahat yeni bir qanun ortalığa qoyulmaqla həyata keçirilməlidir. Yeri gəlmişsən, son illər bir çox vəkillər siyasi adlandırdıqları işlərə çıxdıqdan sonra vəkillər kollegiyasının üzvlüyündən kənarlaşdırılıblar, öz dedikləri kimi. Bu tendensiyanı aradan qaldırmaq üçün nə etmək lazımdır? Bu tendensiyanı aradan qaldırmaq üçün vəkillər kollegiyasının özünü idarə orqanları, rəhbərliyi daxil olan, yəni əsassız müraciətlərə tənqidi yanaşmaqla, ciddi yanaşmaqla və bu cür əsaslı müraciətləri göndərən şəxslərin öz məsuliyyət, intizam məsuliyyəti yaxud digər məsuliyyət məsələlərini qaldırmaqla müvafiq orqanlar qarşısında, o cümlədən Məhkəmə Hüquq Şurası qarşısında onun qarşısını almaq olar. Aydın şeydir ki, Məhkəmə Hüquq Şurası özü müvafiq hakimlər barəsində müvafiq tədbirlər görməlidir. Eləcə də baş prokurorluq, öz tabiliyində olan vəzifəli şəxslər barəsində, yəni əsassız müraciətləri yol verən vəzifəli şəxslər barəsində tədbirlər görməlidir. Onu deyim ki, Avropa İnsan Hüquqları Məhkəməsinin İlqar Məmmədovun ikinci ərizəsi üzrə qərarında vəkillərə
insan hüquq və azadlıqlarını həmin cinayət işi üzrə müdafiə etmiş vəkillərə müxtəlif maneələr yaradan hakimlərin hərəkətləri ilə bağlı öz qiymətini vermişdi ki, bu cür yanaşma doğru deyil. Və Avropa İnsan Hüquqları Məhkəməsi hesab edirəm ki, hansısa hakimin hərəkətlərinin, qərarlarının əsaslılığını ortalığa qoyursa, tamamilə əsassız olduğunu ortalığa qoyursa, Məhkəmə Hüquq Şurası da o hakimlərin fəaliyyətinə müvafiq qiymət verməlidir. Elə sizin özünüzdən də Şəki Məhkəməsinin hakimi şikayət etmişdi vəkillər kollegiyasına. Bununla bağlı nə deyə bilərsiniz? Bununla bağlı, yəni ki, siz bununla bağlı Avropa İnsan Hüquqları Məhkəməsinin verdiyi qiyməti bayaq istinad etdiyim qərarda, yəni 16 noyabr tarixli qərarda görə bilərsiniz. Həmin hakim tək mənim barəmdə yox. Xalid Bağırov barəsində də məsələ qaldırmışdı. Son vaxtlar bir sıra digər, gərək ki, Fariz Namazlı barəsində də məsələ qaldırıb, digər vəkillər barəsində də məsələ qaldırıb. Yəni, bu hakim əgər bizlərə qarşı tədbir görülməsinə dair müraciətlər hesabına öz imicini yaradmaq istəyirsə, özü əsassız belə deyək, iradlarla yaradmaq istəyirsə, onun barəsində əlbəttə ki, müvafiq tədbir görülməlidir. Fikrinizcə, Azərbaycanda vəkillik institutunun Avropa standartlarına uyğunlaşdırılması üçün ilkin olaraq, yəni birinci olaraq hansı addımlar atılmalıdır indiki şəraitdə? İndiki şəraitdə birinci olaraq hüquq təhsilinin səviyyəsi, keyfiyyəti ciddi şəkildə qaldırılmalıdır. Yəni bu sayədə ciddi islahat birinci növbədə hüquq fakültəsində ciddi islahatlar aparılmalıdır. Yəni treyninqlər keçirilməlidir. Treyninqlərdən başqa mən hesab edirəm ki, müəyyən orada müəllimlər var, tədris edən digər şəxslər var. Bu fakültəyə elə də yaramırlar öz səviyyələrinə görə. Treyninqlərə gəlincə, həmin treyninqlər kifayət qədər yüksək səviyyədə treyninqlər vəkillər arasında keçirilməlidir. Vəkillər arasında keçirilən, vəkillər üçün keçirilən treyninqlərin sayı və keyfiyyəti əlbəttə ki, arzu olunan deyildir indiyənə qədər. İndi bəlkə indi bundan sonra o səviyyə bir qədər qalxar. Və bu cür treyninqlərin keçirilməsinə əlbəttə ki, hakimlər üçün də treyninqlərin keçirilməsinə ehtiyac var, prokurorluq işləri üçün də, müstəntiqlər üçün də. Lakin mən bir şey deyim, hakimlər üçün, müstəntiqlər üçün, prokurorluq işləri üçün treyninqlər indinin özündə belə keçirilir. Yəni, vəkillərdən fərqli olaraq onlar arasında keçirilən treyninqlər kəmiyyətcə daha artıqdır. Lakin bu ona getirib çıxarmır ki, insan hüquq və azadlıqlarının pozuntular sayı azaldılmış olsun. Əksusar olsun ki, həmin o treyninqlər nəticəsiz qalır. Buna görə də bu cür pozuntulara, aşkar pozuntulara yol vermiş şəxslər barəsində ciddi tədbirlər görülməlidir. Mütləq ciddi məsuliyyətə cəlb edilməlidir. Olansa ciddi məsuliyyətə cəlb edilməsi üçün mütləq siyasi iradə lazımdır. Siz də daxil olmaqla bir qrup hüquqşünas Azərbaycan Prezidentinin müdafiə hüququnun yaxşılaşdırılması ilə bağlı təkliflərlə çıxış edirsiniz. Bu təkliflər nədən ibarətdir? Mən deməzdim ki, mənim təkliflərim çox ola bilər. Yəni, ilk növbədə qanunvericiliyi ilə bağlıdır. O, ümumi bir müraciət idi. Ümumi müraciət, yəni ki, ümumdə məsələlərlə bağlı ən vaxtı çatmış, gecikməsi mümkün olmayan məsələlərlə bağlı olan müraciətdir. O ki, qaldı bu sahədəki radikal dəyişikliyə, müsbət dəyişikliklərə nail olmağa. Bununla bağlı, yenə deyirəm, yeni layihələr hazırlanmalıdır. O cümlədən vəkillik fəaliyyəti haqqında yeni qanun layihəsi hazırlanmalıdır. Mülki prosessual, cinayət prosessual, inzibati prosessual qanunvericiliklərə
dəyişikliklər yaxud tam yeni qanunvericilik aktları ortalığa qoyulmalıdır. Və bu iş bilavasitə həmin hüquq və azadlıqların toxunulacağı şəxslərlə təmasda hazırlanmalıdır, peşəkarların iştirakı ilə hazırlanmalıdır. Yəni, haradasa layihə hazırlanır, sonra birdən-birə bizim Azərbaycan Milli Məclisinin baxışına verilir. Heç bir müzakirəsiz, belə ciddi müzakirə olmadan, nəinki ictimai müzakirə, heç peşəkarlar arasında belə müzakirələr keçirilmədən lazımı səviyyədə, əlbəttə ki, bu yol verilməsi halıdır və bu cür davam edirsə, vəziyyət daha da açınacaqlı olacaq. Dövlət hesabına hüquqi yardım sayəsində hansı islahatları zəruri sayırsınız? Yəni, mən bu barədə hələ bir hardasa 15 il bundan qabaq da söyləmişdim. Bəzilər deyirlər ki, indiki kimi saat hesabı 2 manat olmasın, olsun 4 manat. Bu məsələni həll edən belə deyək, addım olmaz. Şəxsən mənə belə gəlir ki, Amerika Birləşmiş Ştatlarının təcrübəsini burada tətbiq eləsək, o daha uyğun olar. Amerika Birləşmiş Ştatlarında ictimai müdafiə təşkilatları var. Yəni, həmin ictimai müdafiə təşkilatlarında peşəkar vəkillər fəaliyyət göstərirlər. Bir qayda olaraq onların rəhbərliyində yüksək ixtisaslı vəkillər təmsil olunurlar və gənc vəkillər orada bir növ ilk addımlarını atırlar. Öz vəkillik illərini orada keçirirlər və təcrübə yığırlar. Həmin o təcrübəli vəkillərin yanında təcrübə yığırlar. Bu cür strukturlar necə maliyyələşir? Dövlət büdcəsi, biz bilirik ki, o təyinatlı vəkillər, pulsuz adlandırılan hüquqi yardım dövlət büdcəsi hesabına maliyyələşdirilir. Yəni, maliyyələşdirilməyən bir şey yoxdur. Vəkillərə əmək haqqı təyin edirlər. Mən praktikada olmuşam. Bəli, tamamilə doğrudur. Yəni ki, həmin vəkillik strukturları maliyyələşdirirlər və onlar özləri vəkillərin əmək haqqında müəyyən edirlər. Gənc hüquqşünaslar, gənc vəkillər orada təcrübə keçdiyindən sonra kifayət qədər, hər halda Amerika Birləşmiş Ştatlarında belədir, kifayət qədər təcrübə yığdıqdan sonra, ictimaiyyət arasında tanındıqdan sonra onlar başqa yerə də kariyerlarını uğurlu inkişaf etdirmək üçün başqa firmalara, başqa qurumlara da keçə bilirlər. Və bu, mən hesab edirəm, Azərbaycan şəraitində də bu cür yanaşımı özünü daha doğrulurlar. Nəinki 2 manat olsun 4 manat, 4 manat olanda sabahları inflyasiya 4 manatı heçə çevirə bilər, yaxud daha da betər. Bəs vəkillərin spesifik sahələr üzrə ixtisaslaşması sahəsində hansı işlər aparılmalıdır? Məsələn, miqrasiya hüququndan bağlı, beynəlxalq hava hüququndan bağlı, cinayət hüququndan bağlı, izbat hüququn müxtəlif sahələri üzrə. Bu, birinci növbədə bağlıdır, ali hüquq təhsili sisteminə bağlı olan məsələlərdir. Azərbaycanda bir çox digər dövlətlərdən fərq olaraq ixtisaslaşma elə də geniş yayılmayıb. Yəni, eyni şəxslər cinayət işləri üzrə də çıxış edirlər, vergi işləri də çıxış edirlər, ailə hüququndan da bağlı, əmək hüququndan da bağlı. Amma buna baxmayaraq, bununla belə son illər müəyyən ixtisaslaşma gedir və bu ixtisaslaşma nəticəsində hansısa vəkillər əsas etibarilə tutaq ki, mülkiyyət işlərinə məşğul olurlar, digərləri cinayət işləri üzrə işləri ilə məşğullar tutaq ki, əmlak əleyhinə cinayətlər, mülkiyyət əleyhinə cinayətlərlə məşğul olurlar. Bir qisim vəkillər vergi işlərlə məşğul olurlar. Yəni, bu birinci növbədə mən bayaq söylədiyim kimi, mən bunu bağlayıram, bu ixtisaslaşmanın necə getməsi bağlıdır ali hüquq təhsilinə. Digər tərəfdən, mən hesab edirəm ki, vəkillikdə elə islahatlar da aparıla bilər ki, misal üçün, hansısa vəkil statusu əldə edən şəxs, tutaq ki, ancaq
dar bir çərçivədə, yəni ixtisaslaşdığı, yaxşı bildiyi sahədə, sahədəki işlərdə çıxış edə bilsin. Çünki insanlar var, ailə hüququnu çox yaxşı bilirlər. Cinayət hüquqlarından xəbəri yoxdur. Yaxud belə deyək, ümumi təsəvvürləri var. Onların indiki vəkillər kollegiyasına tələb olunan testi keçmək imkanları az olur. Çünki onlar bir sahəni yaxşı bilirlər, amma digər sahələri bilmədiklərinə görə o lazımi nəticəyə nail olmaya bilərlər. İndi belə insanlar da var, onları da nəzərə almaq lazımdır. Bu kimi hallar üçün, yəni perspektivdə hesab edirəm ki, hansısa müəyyən ixtisaslar üzrə, vəkillik daxilində müəyyən ixtisaslar üzrə status verilə bilər. Vergi məsələləri üzrə vəkil, yaxud cinayət işləri üzrə vəkil, yaxud mülkiyyət işləri üzrə vəkil. Yəni, fikirləşirəm, yəni perspektivirəm, hindi Azərbaycan hüquq cəmiyyəti, hüquq içimaiyyəti buna hazır deyil, amma gələcəkdə bu cür ixtisaslaşma mümkün olar ki, həmin o şəxslər bildikləri sahədə kifayət qədər yüksək səviyyədə insan hüquq azadlıqlarını müdafiə etsinlər. Ölkədə vəkillik institutundan bağlı digər kollegiyaların yaradılmasına ehtiyac varmı? Yəni, vəkillik statusu verən bir kollegiya olmasın? Mən hesab edirəm ki, bu ümumiyyətlə Azərbaycanda vahid kollegiyanın yaradılması və vahid kollegiyada hamının toplaşılması bu öncədən quşuldu bir fikir idi. Yəni, indi kim kollegiya anlayışını necə başa düşür? Məsələn, qonşu dövlətlərdə, qonşu dövlətlərdə 2 nəfər, 3 nəfər, 4 nəfər, 5 nəfər də kollegiya yarada bilərlər. Onlar sadəcə olaraq vahid bir palatada birləşirlər. Həmin palatanın belə deyək, statusunu alırlar. Tutaq ki, nə bilim, Moskva şəhər vəkillər palatasının üzvü, vəkili. Nə bilim, Moskva vilayət Vəkillər Palatasının üzvü. Amma axtaranda orada bəlkə yüzlərlə, minlərlə vəkillər kollegiyası var. Və hesab edirəm ki, kollegiyaların sayı məhdudlaşdırılmamalıdır. İdarə etmə orqanı, vəkillərin özünü idarə etmə orqanı kimi palatanın rəhbər qurumu yaradılmalıdır. Və vəkillər palatada, vahid palatada birləşə bilərlər. Yəni, ixtisas amilinə görə onlar bu palatada birləşə bilərlər, vəkil statusu olan şəxslər ki, onların intizam, onlar barəsində müvafiq intizam tədbirləri görülməsinə və digər tədbirlərin görülməsinə nəzarət edə bilən, onların lazım gələndə hüquqlarını müdafiə edə bilən bir qurum olsun. Amma o qurumu kollegiya adlandırmaq isə biləm ki, düzgün olmaz. Bəs vəkillik statusunu verən bu imtihanın vəkillər kollegiyasından alınaraq digər dövlət qurumuna verilməsindən bağlı fikriniz necədir? Yəni, vəkillik statusunu verir, deyək ki, imtihan mərkəzi və yaxud başqa bir mərkəz kollegiyada vəkillik fəaliyyətindən məşğul olur. Çünki həmi status verir, həm də ona cəza verir. Yəni, bunlar bir araya ümumiyyətlə sığır-sığmır. Bax, bununla bağlı fikriniz. Əsas məsələ odur ki, bu test imtihanları necə keçirilir? Nə dərəcədə, belə deyik, şəffaf keçirilir, obyektiv keçirilir? Yəni, bu dövlət qurumunun, onsuz da dövlət, mən biləndə dövlət qurumunun iştirakı ilə keçirilir o test imtihanları. Tamamilə dövlət qurumuna verilməsi indiki mərhələdə fikirləşirəm, mərhələ tezdir. Sadəcə bir məsələni deyim ki, müsahibənin ləğv edilməsini mən zəruri hesab edirəm. Çünki o müsahibə test imtihanlarını verib keçmiş şəxslərin safçılıq edilməsi əslində məqsədi güdür. Və kimlərsə öz siyasi baxışlarına görə kənarda da qala bilərlər belə bir şəraitdə. Bəzilər deyirlər ki, bəs bunun psixoloji vəziyyətini normal olub-olmamasını müəyyən eləmək üçün müsahibəsiz düşmək mümkün deyil.
Bu fikirlə də razı deyiləm. Oyun tuana qədər müəyyən edilə bilər də psixoloji cəhətdən bu. Yox, mən bu fikirlə razı, bunu çox asan müəyyən eləmək mümkündür. Yəni polis orqanlarına, digər hüquq mühafizə orqanlarına qəbullarda qəbul testləri var. O testlər o cümlədən bu adamın psixoloji durumunu müəyyənləşdirməyə yönəlmişdi. Və qeyri-adekvat şəxslərin bu cür testlər vasitəsilə müəyyən edilməsi hesab edirəm, yəni doğrudan da çox sadədir və hesab edirəm ki, bu cür testlərdən istifadə edilsə, yaxud bu cür testlər ümumi testin bir tərkib hissəsinə çevrilsə, müsahibəyə qətiyyən ehtiyac yoxdur. Bir də ki, bilirsiniz, bu müsahibə tutaq ki, əsaslandırırlar ki, hakimdir, dövləti təmsil edir, zahir ilaxır. Burada vəkil istənilən halda dövlətini yox, öz müştərisini təmsil edəcək. Bu qədər. Çox sağ olun gəldiyinizə görə, təşəkkür edirəm.